الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على محمد وآله الطاهرين. أعوذ بالله من الشيطان الرجيم. وأن إلى ربك المنتهى. نجم سورة سندا o ayələrə çatmışıq ki, keçmiş səmavi kitablarda da var. Allahın dininə aiddir, nə hər peyğəmbərin şəriətinə. Bütün səmavi kitablar, ənbiya bir dini təbliğ eləməyə gəliblər, o da İslamdır. İnnət dinə indəllahi əl-İslam. Bu, əqidə baxımından tohiddir, nübuvvətdir, maaddir, bunların xırdalıqlarıdır. Və umum hüquqdir, umum insanların Allaha nisbət, öz daxillərinə nisbət hüquqlarıdır. Fikhin umumiyyəti və əxlaqın kulliyyəti, umumiyyəti. Bunlar tamam dinlərdə birdir, çün bir məbdədən, bir bulaqdan gəlibdir. Amma zamanın, şəraitin fərqinə görə لِكُلِّنْ جَعَلْنَا مِنْكُمْ شِرْعَتًا وَمِنْهَاجًا Hər bir üzə bir şəriəti verdik, minhaci verdik. Şəriət Allahın buyurduğu minhac Peyğəmbərin sünnəsi ayrı mənalar da eləyiblər. O qismət dindən ki, aiddir bir zamana. Onlar şəriət və minhac. Əlbəttə, axırıncı İslam dini bu minhac və şəriəti də əbədidir. Çün içində bir sistem qurulubdur. O sistemdə sabit qanunlar var və bir sıra qanunlar da var ki, hər zamana uyğun mövzusu dəyişilə bilər. İslamda zərər yoxdur, mövzusu dəyişilə bilər. İslamda hərəc yoxdur. Bu qabiliyyəti var ki, hər zamanda tətbiq olsun. Yəni, İslamın daxilindəki qanunların hamısı bilənci qanunlar deyil ki, şəriətində heç nə dəyişilə bilməsin. İslamın qanunlarında iki model qanunlar var. Bir qanunlar sabitdir, dəyişilməzdir. 17 rəkət namaz, 17 rəkət namazdır. Amma bir sıra qanunlar var, qanun dəyişilmir. Qanunun tətbiqi dəyişilir. Qanunun o sahiyə ki, tətbiq olur, şərait dəyişildikcə, zaman dəyişildikcə mümkündür. O sahədə, məsələ, ayrı qanun ona tətbiq ola. Məsələn, bir zamani filan mal satışı həram ola. Çünki faydası yoxdur. Qan satmağı həramdır. Çünki bu qanın əslən faydası yoxdur. O iki qan alış-veriş eləsinlər faydası yoxdur. Amma mümkündür bir zamani gələ qanın alış-verişi işqal olmaya, çünki faydası var bu malın. Burada faydalı mal halaldır, halal faydası olsa alış-veriş halaldır. Bu tətbiq olmaq zamanında şəraitdə xasiyyəti budur ki, eləyə bilər, müxtəlif şəraitlərdə tətbiq olsun və hökm çıxarılsın. Ona görə içtihad və hökm istinbat eləmək səbəb olur ki, əbədi bir şəriət də qala bilsin. Davamında o sözlərdən ki, Allah-u Teala nəcmidə buyurur, bu tamamı səmavi kitablarda var, Suhuf-i İbrahimdə var, Suhuf-i Musada var və indi Quranda da var və ənnə ilə Rəbbikəl müntəha. Bu iki insan bilməlidir. Hər nə qeydir Allaha. Ənnə ilə Rəbbikəl müntəha. Bu iki hər nə qeydir Allaha. Bu izah olunmalıdır. Başlanğıc baxımından baxsaq, hər nə aləmdə hadisə baş veribdir,
aləmdə məxluq yaranıbdır. Hər nə var, hamısı qeydir huvəl əvvəl. Ax, Allah əvvəldir. Pəs hər nə qeydir, səbəb cəhətindən ona. Və hədəf cəhətindən də, nəticə cəhətindən də hər nə qeydir cinahı olur. Huvəl əvvəl, huvəl axir. Həm əvvəldir Allah, pəs hər nə qeydir ona. Hər nə qeydəcəkdir, huvəl axir. İndi də hər nə mövcud var, hər nə məxluq var, hal-hazirdə də Allahümü Teala onlandır. Huvə məəkum əynəmə kuntum. Allah sizinləndir, hər yandasız. Yəni, həm geçmişiz, huvəl əvvəl, həm gələcəkdə huvəl əvvəl, həm indiki halda huvəl məəkum. Ki, əynəmə kuntum. Bu, ki, Əmirul Möminin buyurur, mən hər şey görsəm, ki, soruşurlar Allahı görmüsən, ki, buyurur Allah gözünlə görsənməz, cisimdəyim, məkanı yoxdur. Amma qəlbinlə görsənər, davamında buyurur, mən hər nəyə görsəm, ondan əvvəl, ondan sonra, onunla bahəm Allahı görürəm. Səbəbsazlıq Allahdandır aləmdə. Bu sistem ki, qurulubdur, bu sistem qeydir Allaha, Allahın tədbirindəndir. Allahın rububiyyətindəndir. Aləmdə səbəb-nəticə qanunu var. Və bu səbəb-nəticə qanunu səmərəsi elmidir. İndiki müxtəlif elmlər hamısı aləmdəki səbəb-nəticə qanunlarını kəşf edirlər. Öz sahələrində, fizika, təbiət sahəsindədir, kimya, molekul sahəsindədir, hüceyrə sahəsindədir və s. elmlər, tibb, insan bədəninin qanunlarını araşdırır. Bu qanunlar iki aləmdə var. Bu qanunları qanun eləyərək, bu səbəb bu nəticəni verər. Bu qanun kökdür elmə. Əgər qanun olmasaydı, hər nədən hər nə gəlsəydi, elmi düzəlməzdi ki. Hər nədən hər nə gəlməz ki, elmi düzəlir, qanun düzəlir. Məqsədim təkvini qanunlardır, yəni yaranışda qanunlar ki, elmin köküdür. Bunlar hamısı qanun tənzim eləyən qeydir Allaha ki, Allahümü Teala müsəbbibul əsbabdır. Bu bir cəhətdən qeydir. O halda ki, bu səbəb səbəbliğindadır. Səbəb səbəbliğindadır, yenə o halda da asılıdır. Yəhudular Maidə surəsində var ki, etiqadları budur ki, yədullah məğlulə. Allahın əli bağlıdır. Yəni, Allah qanunları ki, yaraddı. Aləmdəki qanunları Allah yaradıb. Amma yaradandan sonra özü də qanunlara tabi edir. Özü eləyənməz qanunları dayandırsın, ləğv eləsin və qanunlar müstəqildir və Allah o cəhətdə acizdir. Allahın əli bağlıdır. Qanun eyni halda ki, qanundur. Allaha nisbət qanun deyil. Allah həm səbəbsazdır, həm səbəbsuzdur. Həm səbəb yandıra bilər, həm səbəb düzəldə bilər. Eləyə bilər bir səbəbi, vəl o yaranışda səbəbdir. Bıçaq kəsər, ot yandırar. Bunun səbəbliğini alsın. Eləyə bilər bir şey ki, səbəb deyil. Ona səbəbliq versin. Yəni, səbəb, nəticə qanunu bağlıdır Allahın iradəsinə. Aləmdə səbəb, nəticə qanunu var. Allah nəzm yaradıbdır. Amma bu nəzm Allahı məcbur eləməz. Allahın əlini bağlandırmaz. Pəs səbəb, nəticə qeydir Allaha, huvəl əvvəl. Eyni halda ki, səbəb səbəbdir, asılıdır, huvə məəkum əynə məkundur. Allah sizinləndir hər yerdəsiz. Ona görə insan eyni halda ki, şəraiti düzətməlidir, eyni halda ki, səbəblərin dalınca getməlidir. Əbəllah, ən yəcril umur illə bi əsbabıha. Hədis buyurur ki, Allah bu işi görməz,
işləri səbəbi olmadan görə, adi şəraitdə səbəblə Allah-u Teala işləri icra eləyər. Amma bunun mənası da ki, o səbəbə məcburdur. Allahın səbəblərindən biri də ki, səbəblərə hakimdir Allahın iradəsidir. O da səbəbdir. İradətullah da səbəbdir. Bu hakimdir tamamı səbəblərə. Çün Allahın iradəsi tamamı səbəblərə hakimdir. Ona görə aləmdə səbəbsuzluq da baş verər, səbəb yanar da, səbəbsazlıq da baş verər, səbəb düzələr də. Bunlar təvəkkülün köküdür. İnsan eyni halda ki, şərait düzətməlidir. Qapını kilidinə açmalıdır. Lakin bilməlidir ki, kilid asılı səbəbdir. Allah iradə eləsə açmaz. Tamamı qapılar bağlanar. Buyurur ki, kimi Allah rəhmət göndərsə, heç kim qabağın alamaz. Kimi Allah imsak eləsə, daha göndərməsə, dayandırsa, ləğv eləsə, heç kim bunu aça bilməz. Pəs açarın ola ola da insan gərək məğrur olmaya, fəxrə düşməyə, iqayışlığa düşməyə ki, mən hərzə düzəlimdədir. Deməyə, innəmə utituhu ələ ilmin indi. Qaruni fikirləşməyə. Qəsəs surəsinin 78-ci ayəsindədir. Qarun o malı ki, qazanmışdı, o malı ki, var idi. Vəxti zəkat ayələri gəldi, fıqaraya kömək məsələsi gəldi. Dedi ki, mən bunları öz bacardığımla yetişmişəm. Bunları mən yığmışam öz bacardığımla, öz elmimlə, öz zirəhliğimlə, öz əqlimlə. Daha Allaha görmədi ki, tamamı bu məsələlərdə asılıdır bu səbəblər. Allahın iradəsi olmasaydı, bunlar addım, bir addım geçənməzdi. Açar qapını açmaz Allahın iradəsi olmasa. Ona görə insan məğrur olmamalıdır. Dua fəqət o zaman deyil ki, insanın bir şeyi yoxdur. Dua hətta o zaman ki, insanın hər şeyi vardır. İnsan bu məqama yetişsə, məqam-ı fənadır. Əl-fəqru fəxri. İnsan bilə ki, fəqr. Yəni, bu ki, həqiqətən yoxudur. Hər nəyi var olsa da cinə yoxudur. Asılı varlıqdır bunlar. Asılı varlıqlar hamısı Allahın iradəsinə bağlıdır. Ya əyyuhənnas, əntumul fuqara iləllah, vəllahu huvəl qəniyyul həmid. Ey cəmat, bu nüktəni hamız bilin. Cəmata xitab edir, nə fəqət müminlərə. İnsanlar hamısı bilməlidirlər, hamısı fəqirdirlər. Eyni halda ki, hər nələri vardır, bu varlar asılı varlıqlardır. Bu şəraitlər imkanat, asılı imkanatdır. Ona görə açarın olsa da, kilidin olsa da, bu məğrur olma ki, açasan. Çoxların açarları var, açarları elə qalar qıfılda açılmaz. Açarın olmasa da, kilidin olmasa da, endəhu məfatihul qeyb. Qeyb açarları onun nəzdindədir. Xəzainin açarları onun nəzdindədir. O, innəllah ələ kulli şəyin qədirdir. Açar şərait düzəldər, səbəbsazlıq eləyər, səbəb düzətmə eləyər, açar. Yusifin iradəsi ilə qapılar açılırdı və Yusif günahdan qaçırdı. Pəs, həm Allah şərait düzəldər, həm Allah şərait ləğv eləyər. Həm səbəb düzəldər, həm səbəb ləğv eləyər. Eyni halda ki, səbəb nəticə qanunu aləmdə hakimdir. Lakin asılı səbəb nəticə qanunudur. Pəs hovə məəkum, Allah sizinəndir. Eyni halda ki, açarınan qapını açsan, hovə məəkum. Eyni halda ki, gücün var, əli ilə bir zat götürsən, hovə məəkum. Allaha bağlı yox, asılı yox. Həm əvvəlimiz, huvəl əvvəl, həm indimiz, huvə məkum, həm axırımız, huvəl axır, huvəl əvvəl, huvəl axır. Tamam aləm seyri Allahadır. Məsiri o istiqamətədir ki, Allah təyin edibdir. İstərsə Allahın cəmal sifətlərinə, istərsə Allahın cəlal sifətlərinə, hamı Allaha tərəf gedir. Ya əyyuhəl insan, insan barəsində vurur. Ya əyyuhəl insan, innəkə qadihun ilə Rabbikə fəmulabi. Ey insan, sən Allahova tərəf hərəkət edirsən ta görüşünə nə qədər. İnsan Allahla görüşəcək.
Ya Allahın cəlali ilə görüşəcək ki, onlar təzahürü, təcəllisi, cəlalın cəhənnəm olar, əzab olar, onlar da Allahın kidir. Onlar da Allahın muntəqimliyi ilə görüşməkdir, Allahın şədidul iqablığı ilə görüşməkdir. Ya Allahın rəhimliyi ilə görüşəcək, Allahın qəffarlığı ilə görüşəcək, Allahın cəmal sifətləri ilə görüşəcək, ham Allahla görüşəcək, iləllah. Təhcə insan deyil belə. Vurur ilə Rəbbi kəl müntəha. Rəbbi və əl müntəha. Nəhayətlənir. Hamı Rəbbi və tərəf qaydırı. Təhcə insan yox. Kull aləm. Özü də Rəbbiliğindandır. Çün aləmin Rəbbi o deyil. Təhcə xaliq deyil. Təhcə xaliq deyil ki, yaradıbdır daha buraxıb öz başına. Rəbbidir də. Bu aləmin tədbiri, idarəsi, bu aləmin becətməsi, bu aləmin nəzmi, qanunu, axarı Allahın əlindədir. Heç cümbəndə yoxdur. Cümbəndə, yəni hərəkət. Mə min dabbətin illə və ələlləh. Allahu Teala onun anını Allahın əlindədir. Kinayi mənada, yəni o Allaha asılıdır, Allaha bağlıdır. Tamamı nəfəs çəkməmiz Allaha bağlıdır. Tamamı yaşamamız, hərəkətimiz Allaha bağlıdır. Pəs ilə Rəbbikəl müntəha. Allah-u Teala bir sistem qurub, hərə öz məqsədinə ki, Allah qurubdur. O məqsədə tərəf axar vardır, ilə Rəbbikədir. Heyvanlarda qərizə qoyub, o qərizə ilə gedir. Təbiətdə, istərsə bitki aləmində, bir sıra xasiyyətlər qoyub, o xasiyyətlərlə cinə Allah yolları, öz yollarına tərəf hidayət edir. İnsanda da iradə qoyub və eşikdən də yol görsədib ta insan hərəkət eləsin. İlə Rəbbikəl müntəhadir. Pəs bu bir göz açır insana ki, adına deyərlər tohid-i əfali. Ki, insan Allaha bu sahədə də tək taniyə. Allahın bir tohid-i zati məsələsi var ki, zati ləysə kəmisliyi şey, ləm yəkul ləhu kufu və nəhəd, Allahın ta yoxdur. Bir tohid-i sifatisi var ki, Allahın sifətləri zati ilə eylidir. Ki, bunlar dəqiq mənaları var. Üçüncü sahə ki, Qur'an buna çox yer ayırıbdır. İnsan bilər ki, tamamı səbəblər, tamamı aləmdəki şəraitlər, tamamı aləmdəki vəziyyətlər, hadisələr, məxluqlar, işlər, hamısı asılı Allaha bağlıdır. Hamısı asılıdır. İnsanın ixtiyarı eyni halda ki var, ixtiyarı da asılıdır. Düzdür, insanın ixtiyarı var, amma bu ixtiyarı da asılıdır. Allah eləyə bilər, insanın ixtiyarını əlindən alsın. Allah de təhcə aləmdə müstəqil irad eləyən, müstəqil səbəb, müstəqil təsir qoyan. Bu baxış səbəb olar insan nə məğrur olsun, nə məyus olsun. Məğrur olmasın, çün bilir, şərait də düzəlsə asılıdır. Məyus olmasın, çün bilir, şərait də zahirdə olmasa, müsəbbibul əsbab bu ki, tamamı şərait onun əlindədir, o huvə məəkumdur, sizinəndir. Ona görə məğrur da olmaz, məyus da olmaz. Assalamu aleykum və rəhmətullah və bərəkatuhu.